Verilişin baş sponsoru Final Çayları. Verilişin sponsorları Sun Temizlik Kağızları. Madeira Mebel. Bağlı bizde. Burada bir vırt çatlasın olacak ki gel göresen. Bize bakmakta devam edeyim. Herkes sana nazar eylese, göz eylese, onun gözün varsa. Bir söz yeter sana yaşmaya, ne ya kadın ne ya. Bir söz yeter gözde yaşı silip yeniden sevmeye. Bir söz yeter kalbim yuvasına. Əziz tamaşaçılar, Banu sevimli kanal olan Space-in efirindədir və sevimli kanal olan Space-in efirindən də biz əziz tamaşaçılar bütün dünya Azərbaycanlılarına salamlarımızı göndəririk və etibarlı tamaşaçılarımızın hər vaxtı xeyrə calansın deyirik. Biz Cəlləbaddayıq. Əziz tamaşaçılar, bax bu gördüyümüz darvaza qız evidir və sabahları bax bu kişinin qızını inşallah ki yola salacaq. Bibim, bibim, can bibim. Dilli dilavər bibi. Can bibim. De görüm, gəlimiz bir gecənin qonağıdır. Nəriminə, öydünlər, nəsiyyətindən nə verirsən ki qulağında tanaq kimi saxlasın. Çünki gəlinə veriləcək ən gözəl, ən qiymətli cehiz ağbirçəklərin verdiyi nəsihətdir, öyüddür. Bax, ər evində necə otursun, necə dursun, neynəsin? Mehriban olsunlar, qoşa qarısınlar, evlərinin evindəki o böyüklərlə, böyüklər kimi rəftarlıq eləsin, başımızı ucu eləsin. Ağıllı adamla dost ol, söhbət aç, namərddən uzaq ol, gündə min adaç. Ağıllı adam sənə zəhər versə iç, namərdin balından, şəkərindən qaç. Aqara qoyunun yağısan ay bacı, bir gecənin qonağısan ay bacı. Ay bibi, elə deyib kövrətmə. Bu gəlinlik yaylığıdır, nişan yaylığı. Bunu buradan götürüb, sənin başına atıram. Sənə qismət olsun. Belə başıma dönünəm. Çox da gözəl yaraşır. Təşəkkür edirəm. Nərminin bax bu sağ əli, hal-hazırda bizə baxan subay qızların başına. Gəl, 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 hop! Şirin qoğalları oxşayırsan. Başlar dinləməyəsən. Neçə yaşın var? Mənim. O sənə deyim, deməli. İndi yadımdan çıxdı. 75. Allah sənə ömür versin. Allah sənin canını salamat eləsin. Səni baxtəvər günlərə çıxasan. Bax qızım, mən qışın günü qaçmışam. Mən deməli, dədəm, nənəm yox idi. Mən sağır qızam, bir dənə qız idim. Körpə vaxtında məni əmi qızı saxlayıb, əmi arvadı saxlayıb. Mən qaçmışam, gəlib düşmüşam bu evə. Mən qayın arvadı içində, qayınlar içində, baldızlar içində baş çıxartmışam. Mən deyərəm qızlarım, balalarım. Qoyun, sizə söz gəlməsin. Necə mənim xatirim əziz deyir, hamının yanında. Sizin də xatiriniz əziz olsun, hamının yanında. Qapı qonşu yanında, qayın arvadı yanında, qayınlar səni çox istəsin, hörmətli olasın. Mən bunlara bunu demişəm.
Daha buradan məsəl üçün biri bir söz desin, ona cavab verəsən yox. Ərə gedəcək qızın ayaqqabısını, toy ayaqqabısını subay qız geyinəndə onun da yolu tez açılar. İndi burada subay qız varmı? Bu sizdən gedəcək xonçalardır, yoxsa oğlan evindən, bəy tərəfindən gələn xonçalardır? Yox, oğlan evindən gələn xonçalardır. İsti deyil bunu belə bağlayırsan üst-üstə. Yox. Hə? Yox. Bürünmə, gözəliyini niyə gizlədirsən? Yox, əşim, mən gözəl deyirəm. İndi mənim gözəliyim gidib da, mənim nəyim qalıb da. Yox, gör nə qədər gözəl olmasan ki, indi də çox gözəlsən. Qaynanan sənə nətər baxırdı? Qaynanan məndən Allah rəhmət eləsin, heç bir iş olmayıb. Yaxşı dolanırdı. Yaxşı dolanırdı mənə. Mənə çox istəyərdi, görün istəsin. Hə, görün istəsin? Görün istəsin, mənə çox istəyərdi. Hə. Ruhu şad olsun. Demək, elimizdə belə bir məsəl var ki, ölüdən danışanda deyərlər ki, görün istəsin. Hə, görün istəsin. Məni istəməsin. Səni demədim, xətirinə deyir, özümü dedim də. Allah sənə ömür versin. Belə də deyirlər ki, deyir, torpağı sanı yaşayasan. Torpağı sanı yaşayasan, belə də deyirlər. Vallahi ki, Azərbaycan xalqı müdrikdir. Hər gözəl olacağa bir gözəl açması, bir gözəl qoşması var da. Hə, mənə bax, dədən nənə niyə öldü? Nədən öldü? Mən görmüşəm ki, dədənin nənəni niyə ölüb, görmüşəm ki. Dədən səni əkdi, öldü, anan da səni doğanda öldü. Mən nə bilim axı, mən də elə gözüm açmışam, əmi arvadı görmüşəm. Əmi arvadı demədi, niyə ölüb dədən nənə? Dedi, xəstələnib ölüb, mən nə bilim. Bir şikilindən, zadından heç nə qalmamışdı onların? Heç bir şey onlardan mənə yadigar qalmaq. Can, heç xəyalında, xatirində yoxdular. Xəyalımda, xəyalımda da, xatirəmdə də qalsaydı, deyərdim ki, tələb eləyərdim. Heç birinin onlardan mənə nişanası qalmadı. Heç bir. Üzləri yadında deyil demək. Yox, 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 ay tövbə, yox. Anam, de görüm, bax, yuxu görürsən, ha. İndi üzün görməsən də, bu atanı, ananı yuxuda görmüsən? Yox. Qəti. Qəti. Yuxuna heç kəs girib deməyib ki, mən sənin atanam, anana. Yox, yox, yox. Hə. Bir dəfə anamı görmüşsəm, çörək verin mənə. Hə? Hə. Özü dedi, sənin ananam? Deyim mənə, mən sənin anamam, mənə gətirib bir dənə bütün çörək verin. Amma bu elin adətinə görə, yəni oğlan evindən gələn, belə deyim ki, baldızdan mı, xala qızından mı, onlar taxmayacaqlar qızıla. Düzdür, özün taxacaqsan. Allah mübarək eləsin və nişan üzüyünün açması əziz tamaşaçılar o deməkdir ki, xoşbəxtliyimiz yəni sonsuz olsun. Görürsən mi? Bax, bunun ucu bucağı yoxdur. Yəni, bitən yeri yoxdur da. Dairədir. Fırlandıqca fırlanır. Yəni, xoşbəxtliyimiz əbədi olsun. Bax, nişan üzüyü o deməkdir. Oturum buram, mən üzəri onun başına toğlayım. Gəl bərə qızə. Nənə, o üzəri hər yəndə bilirsən, nəsə deyirlər. Bəri otur. Üzərliksən, havasan. Hər bir dərdə davasan. Hər kəs sənə nəzər eləsə, göz eləsə, onun gözün vasan. İndi səndir. Habıdı, habıdı üzəri, gətirin yandırın üzəri. Üzərilər çatlasın, yaman gözlər partlasın. Nətər idi? İstəyirəm ki, bir bayatından, bir laylandan, bir sevməndən, bir qoşmandan deyəsən. Varındır. Mən nə deyim? Mən nə biləydim dünyanın belə bir devranı olacaq? Nə biləydim bağı gülistanım solacaq? Nə biləydim təzə açılmış bağda, bağça güllərim solacaq? Oy canım mənim, can. Boşma deyim, mən sənim boşma deyim. Hey canım, nə gözəldi, nə gözəldi. De görüm, bu çəkdiyin yetimçilik sənə bunu dediz, dedi. Bəli, yetimçilik çox çəkmişəm. Deyirəm ki, xoşbəxtçilikdir ki, anan bax bu yaşda, bu başda yanındadır. Sən də bizə qismət oldun. O qədər sən arzulayırdıq, Quran haqqı. Yaxşı ki, sən bizə qismət oldun. Deyirəm, buradayım, ha? Sən necə televiziyada qaldın? Ay qız, gədən, ha, bura bir səni görüm. Va, nənə. Arzuya çatdın. Allah səni həməşə arzulu eləsin, nənə. Bütün arzularına çatasan, nənə. Ay balacanar kollar, əzəb narı var narı, nərmin balacanar.
günüm əcəb yar var yarı. O tayda qoç yatıbdır. Bu tayda yaxın dastına dastına. Xəbər verin düşmanına dostuna. Bu tayda qoç yatıbdır. Ayxınanı yaxın dastına dastına. Xəbər verin düşmanına dostuna. Ay qara qoyunun dilimi dilimi, oğlan aparma gülümü gülümü. Yaxınanı yaxın dastına dastına, xəbər verin düşmanına dostuna. Doğru mu əsləm aşaçlar, bax belə bizim xanımlar belədir, dilli, dilavər, sözlü, söhbətli, öydlü, nəsiyyətli, çal, çağırlı. Nərmini xoşbaxt olsun, baxtəvər gəlin olsun. Allah Taala Nərminə hər iki neymətdən versin. Oğul da versin, qız da versin. Hər ikisi gözəldir. O valideyn soğusuzdur ki, onun qızı yoxdur. Ümumizə də deyirlər ki, tamaşaçılar, oğul arxadır, qız yaraşıqdır. Bir qəşək deyir, bayatıların var, qıza. Bəlkə bir deyəsən? Mən aşıq gözəl alma. Ağ alma, gözəl alma. Əsil al. Çirkin olsun, bədəsil gözəl alma. Deyir, mən aşığam bir də mən. Doldur için bir də mən. Ömür getdi, gün getdi, cavan olmaram bir də mən. Elə bax, sənə bu bayatından bir sual verim ki, gözəlim, təzdən cavan olmaq istəyərdin. Onu kim istəməz təzə cavan. Ay canım mənim. Yaxşı, təzdən cavan olsaydın, bu kişinin adı nə idi? Bəhrəm. Bəhrəm kişiyə təzdən ərə gedərdin. Xan Bəhrəm. Onu yenə sevərdin, qoşulub qaçardın ona. Niyə sevməzdim? Dayı, dayını sevib getmişəm. Bir də yaşasaydın, Məsələn, deməzdin ki, əşi, birinci ömrümdə də Bəhrəmə getdim. Qoy gedim indi o birsinə. Adama köhnə-köhnə yaraşar. Qadının əri öldü, elə bil özü də öldü. Qadının gözü bir gözdə olar. Gedin, başqa gözə baxmaz. Bizdə belə şey yoxdur. Mənim də nənəm deyərdi ki, göz bir gözə baxar, iki gözə baxmaz. İki gözə baxanda çaş olur. Bir bağbanın qəfil gəlsə qonağı. Bağban gülər, bağlar gülər, bar gülər. İki sevgi qabaq qanşar gələndə qaşlar oynar, dodaq gülər, dil gülər. Bu da nə vaxt olur, əziz tamaşaçılar, yar-yara qovuşanda. Sabahları da yar-yara qovuşacaq. Və bu gözəl günü də, əziz tamaşaçılar, biz hər birinizə arzulayırıq, qoy hər ildə obada toylar olsun. Və biz də deyək ki, hələ varıq, olacaq, artacaq. Qəşəng günün olsun. Niyə qaçırsınız ki? Heç nə, heç əklikdə edir bizdə. Sən düşünürsən, yerin xoş gəlir, sən də məqələm. Sonra danışarıq da Günka, yaxşı. Sponsorumuza təşəkkür məqamıdır. Final damağımızın dadısan, sən toylar yaraşıqsan və yaxşı ki, varmışsan. Çeşid bə çeşid olan final çaylarından istəyirəm ki, qardaşımıza hədiyə verim. İş gününün yorğunluğu yadından çıxsın. Mən bildiyimə görə subaydı, elçi gedəndə finaldan hədiyə aparsın. Qızı o saat verəcəklər qardaşıma. Qız evi nazevi deməyəcəklər. Bax, final damağımızın dadısan, sən toylar yaraşıqsan, yaxşı ki, varmışsan. Təşəkkürlər final. Qoca, cavan, böyük, kiçik, hər kəsin ağzının dadı. Çox sağ ol, təşəkkür edirəm. Sponsorlarımıza da öz minnətdarlığımı bildirirəm. Sponsorumuza təşəkkür məqamıdır. Sun hər evdə olsun, sun həyatımız gözəl olsun. Çeşid bə çeşid olan salfetlərdir ki, indi mən bunu hədiyə verib hər kəsi sevindirəcəm. İpək zərifliyində olan bir qutu dəsmal sənin olsun. İlçi gələndə süfrəyə qoy. Sonra bax bu çiyələkli, bu yenə süfrə salfetidir sənin olsun.
hansı ki 20 ildən çoxdur bizimlədir və ən əsası xanımların mətbəxdə bir nömrəli köməkçisi kağız dəsmallardır ki, ultra hopdurucudur. Mətbəx silgilərinə son deyirsən, mətbəxinə sun deyirsən və eləcə də antibakterialdır. Hər kəsin çantasında olmalı bir, bax belə deyim, sundan olan yaş dəsmallardır. Sun hər evdə olsun, sun hər kəsin xətri xoş olsun. Təşəkkür edirəm, sağ olun. Azərbaycanın böyük meyvə şəbəkələrindən biri olan Madeira brendi artıq 10 ilə yaxındır ki, bol çeşid və qiymət münasibliyi ilə 72 satış nöqtəsində Azərbaycan istehlakçısına meyvə seçimində sərbəstlik verir. May ayının sonuna dək mağazalarımız müştərilərimizi Ramazan fürsəti kampaniyası ilə qarşılayacaq. Artıq bütün Madeira mebellərini ilkin ödənişsiz 18 ay faizsiz kreditlə əldə edə biləcəklər. Nəqd alışlarda 20% endirimlərdən faydalanacaqsınız. Həmçinin müştərilər evdən çıxmadan onlayn sifarişlər də edə bilərlər. Madeira brendi müasir funksional çeşidli yataq, qonaq, yumuşaq, uşaq, dəhliz və mətbəx mebelləri ilə zövqünüzü oxşamağa çalışır. Qızım, Akgəncəni bağlama, gözüm qurban ağlama. Gedirəm, yenə gəlləm, heç kəsə bel bağlama. Gəncə hansıydı, hansıdır? Gəncə nədir? Gəncə budur, Akgəncə budur, Akgəncə budur. Buna kələğə dedilər, Gəncə dedim. Sonra nə deyimlərim var, bir de görək. Nənə, sənin başıva demsin, dedim də səni xatırva. Mən səni xatırva dedim, ha. Mən danışmıram ki. Mən sizin həmişə bir işə yaxşı baxıram. Yaxşı yaxından da gördüm. Görüm, görüm. Nəsə nənə gətirir. O nədir elə? Açıq o görən nərim. Baxarsan bu nədir? Bunu istəsin, mən deyən bunu götürür. O gəncə yox, baba. Sənələ kələyəqini qoyur. Seçək, seçək. Nənəmiz hansın desə onu. Biz yaxşıyıq, biz hər yerdə yaxşı yaşayırıq, yaxşı dolanırıq, çünki gözəl insanlarımız var. Bu gözəl insanlar siyahısına siz də daxil oldunuz. Dayımın adı? Balafət Səfa. Hə. Balafət. Əziz tamaşaçılar, biz Balafət dayı ilə dünən axşam tanış olduq. Belə ki, söz dünyasının insanıdır və bizə bir ki, belə deyim, mistra ilə, ahəng ilə, ritminə, həm qafiyə ilə xoş gəldin elədi ki, valla bu kişinin o söz dünyasına, o ruh dünyasına heyran olduq. Mən şair adına çox böyük hörmətlə yanaşıram. Təbii ki, mənə şair deyəndə mən də sevinirəm, ancaq heç vaxt istəmirəm ki, mənə şair desinlər elə. Gəl sizə nəğməkər şair deyək. Nə bilim, nəsə deyir, siz deyin. Səməd Vurğun deyirdi ki, neymətsə də gözəl şeir, şair olan qəm deyir. O qəm mənimdir, o dərd mənimdir. Allah ona verənə şükür versin, onu verənə şükür. Dərdi verənə şükür. Dərdi verənə şükür. Onda elimizdə də bir misal var, deyir ki, Allah dərdi dərd çəkənə verər. Çəkə bilirik. Onda çəkə bilirsiniz. Çəkə bilirik. Sizə bir şeir armağan edeyim. Payız yarpağıymış ömrün günləri. Tökülür bir əsim külə gəsəndə, dinizə tablasın budaq cəsədim, göylər guruldayıb fələk əsəndə. Sevdim, sevməyi də bacarmadım mən. Bir düymə sevgini becərmədim mən, bitib taliyində cüzərmədim mən, nə olsa sən üçün öləm desəm də. Gözünü tikdiyin yollar boş qalıb, köksünə sıxdığın qollar boş qalıb, sızıb yanağında bir cüt yaş qalıb, deyilsən günahkar eləsənsən də. Hərdən görüşürük, nə mənası var? Gözümün gözündən təmənnası var. Deyirlər, hər dərdin bir davası var. Mən də dərmanım eləsən səndə. Bəxti düyün düşən oğul, mənmişəm. Süfrəyə gəlməyən oğul, mənmişəm. Alması düşməyən nağıl, mənmişəm. Ta sənə nə deyim məndən ki, səndə. Sağ ol. Amma misralardan da qəmi yağır. Çünki deyirsən ki, dərdi verənə şükür. Mən dünyada qəmi xoşlayıram, dərdi sevirəm. Belə də deyirlər ki, yaxanı dərdə tanıtma, yoxsa yaxandan əl çəkməyəcək. Nə zaman tanıtdın yaxanı dərdə ki, indi belə səndən əl çəkmir? Alın yazımdır, taliyə yazımdır mənim. Ona verənə şükür, yenə də deyirəm. Heç də qəm gündə verəm, heç də özümü sınmış hesab eləmirəm. Çəkə bilirəm şükür Allah. Şair, amma misralarından bir, necə deyimi, yanıqlı, bir, belə deyim ki, naçam, eşq, məhəbbət havası gəlir, ha? Olur da, təbii bir aldı. Vallahi, mən indi bu yaşlamanı deysəm, evdəkindən qorxuram. Sonra səsi çıxar. Amma var, o da var. O da var. Çağalmaz yarası ilk məhəbbətin. Belə deyirlər. Amma belə də deyirlər ki,
Məhəbbət dünyada yoxdur, sevgi yalandır. İnsan neçə dəfə istəsən sevə bilər. Məhəbbət dünyada var. Hər ikisindən çəkmişəm. İkisinə də böyük hörmətlə yanaşıram. Onu da bilirsənmi? Yox, unutmaq mümkün deyil. Sırf ona həsr elədiyin, adını çəkməyəcəyi kimdir? Bəlkə də bir başqa elin, obanın, bəlkə də indi anasıdır, bir evin bəlkə gəlinidir, kiminsə qadınıdır, xanımıdır. Bütün yazılar onundur desəm, bəlkə də düz olar. Şir ürəyi yiyibsən. Yox, belədir. Evdəkin deyirəm, Evdəkinə bir dəfə qısqanlıq olanda belə heç bir kitabımda, yazılarımda işıqlandırmamışam, amma onun üstündə var. Yazmışdım ki... Gəli, birinci evdəkinə deyək ki, bir onun könlünü alaq, sonra o tərəfdəkinə deyərik. Yəni, o tərəfdəki də ilkinə də, ilk məhəbbətinə. Hərdən acığın tutur mən sevgidən yazanda. Xatirinə dəyərsən şiirdəki qızın da. O qız qaraşın deyil. Ay gölümün sonası, ay oğlumun anası. O qız danışan deyil, şeirə qısqanırsan, sənə yaraşan deyil. Belə könlünü almışdım onun. Yəni, Gəşəng. Hələ, uşaqların anasıdır. Çox böyük. Hörmətlə, izzətlə yanaşdığım xanımdır, evimizin dirəyidir. Səməd Vurğun yazırdı ki, bir evdən kəsilsə qadın ayağı, yetimlər qəlbinə qaranlıq çəkər. Bir evdən kəsilsə qadın ayağı, divarlar ağlayıb, göz yaşı tökər. Allah heç bir evi qadınsız eləməsən, amma heç məhəbbətdir də, anam. Neyniyək? Mənim dağadaşa çırpma, məni öldürdürəsən. Bunun axırı deyəsən, yaxşı qutarmayacaq. Yox, bundan sonra arvat səndən fəxr eləyəcək. Qəbil eləyək, o əvvəlki məhəbbətə, yarası sağalmayan o ilk məhəbbətə, o ünvanladığın ilk şeirlərindən deyək. Bir ağa dedim, yenə də deyirəm, bütün şeirlər onun da əslində. Səni gözlərimdən sıxıb getmişəm, ömründən bir yolla çıxıb getmişəm. Bir kərə şimşək tək çaxıb getmişəm, hələ yağış yağır yanaqlarına. Mən elə bilirdim, güldü bu dünya. Üzümdən sevinci sildi bu dünya, bizim nağıllara güldü bu dünya, inana bilməzsən qulaqlarına. İndi yastığında həsrətin uyar. Mənim yastığımda sevmədiyin yar, baxışın tavana dəyəb qırlar, dönərsən bir eşqin qınaq yerinə. Elə bil o sevən biz deyilmişik. Elə bil alışan köz deyilmişik, bəlkə də ayrılıq gözləyirmişik. Dözündə həsrətin sınaqlarına. Şairlər uşaq kimi olurlar, uşaq qəlbli olurlar, biraz hərdəm xəyal olurlar, nağıllara inanan olurlar. De görüm, nağıllara inanan dayımız gözləyirmi göydən üç alma düşsün? Yox, almalardan düşmür də. Uşaq vaxtı düşərdə, indi düşmür. İndi düşmür. Ya tükənib bu sevgiyi, ya məndə söz qalmayıb. Gəlib sığınma mənə, ta məndə köz qalmayıb. Gözümüz qurub çağı, indizə gecə düşər. Səndən məndən xəbərsiz həsrətimiz görüşər. Almasız nağıl imiş, kim qulaq asar bizə. Çoxdan sonra bu sevgi dur gedək evimizə. Gözəldir. De görüm, Vüsala çatsaydın, bu şeirlər yaranardı sizdə. Çətin. Hesab eləyirəm, yox. Mənim müəllimim desəm doğru olar. Göyüş Yaqboğlu var, onun belə bir beyti var. Deyir ki, o şair özünə bəxtəvər deyir. Ya bəxtəvər deyir, ya şair deyir. Seçim qoysaydılar, ya nakam sevgi və şeiriyyat və yaxud da ki, Vüsala çatan məhəbbət, şeiriyyatsız həyat. Hansını seçərdin? Mən hesab eləyirəm, bu suala cavab verməsəm yaxşıdır. Çünki bu suala mən əvvələn nə hazır duyuram, nə də onun dadını bilməmişəm. Ona görə təmiz söz deyənməyəcəm. Bəlkə də şeiri sevərdim. Bəlkə də şeiri sevərdim. Bəzi kişilər deyir ki, kişilər ağlamaz. Bəzi kişilər deyir ki, gözyaşları olmasaydı, ürəyimiz yanıb, dağ olardı, köz olardı. Və belə bir misra da var, deyir ki, İlk məhəbbət yada düşər, həzin-həzin ağlarım. Düzünü de, heç yadına düşəndə həzin-həzin küncə girib, gizlinə çəkilib bir göz yaşı axıtmısanmı? Demirəm, höngür-höngür ağlamısan. Arvat uşaq da görəndə demirsənmi, gözümə çöp düşdü? Birində demişdim, sıvarka düşüb, qış günüdür. Sonradan fikirləşdim ki, baş odanım, bu qışda sıvarka elərlər, mənim gözüm gesin bu qarda yağışda sıvarka düşsün. Mən belə dağılıram, elə də, ürəyim nəcə istəsə o vaxt dağılıyır. Yaxşı, nə zaman gülən şeirin alacaq? İnanmıram elə bir şeir olsun. Heç yuxuna gəlirmi ilk məhəbbətin? Hə, gəlir. Sən məni öldürtdirəsən Allah'a. Mən gözləmirdim bu qədər mənə belə suallar verərsin. Mənə öldürəcəklər mənə. Öldürməyəcəklər bizim xanımlar, yəni müdrik xanımlardır. Heç bu sözü söhbəti üzünə də vurmayacaq sənin əyalın, oğlunun anası. Görək də, başımıza nə gələr gəlir. Sənətin nə, peşən nə? Sevinirəm mən bugün, işləyirəm, zəhmət çəkirəm. Özünüz mənim iş yerimi gördünüz. Hallandırmasanız da qoy mən deyim ki, gözəl bir yerdir, sahibkarlarımız da gözəl insanlardır. Fuad əzi qardaşları var, onlara minnətdaram. Həmişə dəstəkdilər mənə. Açığı deyim, yəni bunu çox səmmi deyirəm. Çox işçilərimiz var, amma mənə olan hörmətdir, qat ayrı cürədir. Mən bunu dansanla kör olaram.
Çox gözəl həm söhbətsiz, çox gözəl yol yoldaşısınız, çox gözəl də, belə deyim ki, işini bilən bir insansınız. Yəni, biz sizin işinizi gördük, elə hər zaman ağ bürçəklərlə, ağ saqqallarla oturub dururuq və elə nənələr demiş, sizə bunu deyəcəm ki, çörəyiniz bişmiş olsun, suyunuz gəlmiş olsun. Təşəkkür edirəm. Sizin kimi, belə deyim, duyğulu insanlar var, doğrudan da, çox duyğulu, dost qədri, ailə qədri, rəhmət qədri bilən insansınız. Təşəkkür edirəm, çox sağ olun, əziyyət yox, əziyyət yox. Təşəkkür. Sağ olun. Sağ olun. Bir ağaçdakına da belə eləyək. Sağ olun. Banu bizdə. Belə ki, Balaxan dayının qapısındayıq. Bax, bura qız qapısıdır. Az sonra, bax, bu evdən, bu ocaqdan biz qızımız Nərmini yola salacağıq. Gedəcək ər evinə. Bəyimizin hamam xonçasıdır. İndi bu günlərə biz bunu ora aparmalıyıq, bəy hamama getməlidir də. Sabını, dəsmalı, corabı, qətvəsi, duxusu, ətri, hamısı bunun içindədir. Hə, bu da bu. Onlar da gətiriblər, biz də indi aparmalıyıq. İndi bunu mənim qardaşım qızı ilə ən yaxın adama aparmalıdır. Orada indi oğlan nə padarkası, verəcək. Cəhizlər gedib, anası cəhizləri göndərib. Bu qalansa yaxın biblər tərəfindən hədiyyədir. İndi oğlan evinə göndəririk. Bax, beləcə eşidən, bilən, yəni soraq geç gəlib çatan qohumlar da əllə ayaqla tez sərpənərlər, hədiyyələrindən tutub gətirərlər qız evinə ki, qızın cehizinə qoşulsun. Düz cehizlər geçsə də ardınca bu da gedən xırda para cehizlərində deyək. Yəni qohumların hədiyyələridir. Əziz tamaşaçılar, biz gəldik, oğlan qapısındayıq, bəyin hamam dəstini gətirdik və burada isə gecədən çadır qurublar. Az sonra burada bir vırt çatlasan olacaq ki, gəl görəsən, hələ ki sakitlikdir, çünki gəlin də bəzənir gözəllik salonunda. Bəy də gedib hamamda təraş etməlidir, toya hazırlaşmalıdır, süslənib püslənməlidirlər. Xoşbəxt olsun. Sağ olun, Allah köməkiniz olsun. Xoş gəlin. Ne görüm, səhərə kimi bir balaca gözünü yummusan, yoxsa oyaq qalmışsan? Oyaq da qalmışam, yatmışam da. Yatdım, bəs işi kim gördü? İş görünür indi. Sağ ol, onun başına olsun. İndən belə. Niyə indən belə? Əs yox, lazımdır, istəmirəm. Sən ailə qurmamısan. Yox, yox, istəmirəm. Bu bacın qurba. Can, can. Əziz tamaşaçılar, hədiyyələri yer bəyir olunsun, biz isə qızımızın cehizlərinə baxaq. Qız anası qızına ipək üzlü, zərxara üzlü, yorğan, döşək, nalça, yorğan verər. Oh, qaynana, qaynata. Axsaqqal, necəsiz? Sağ olun, siz də xoş gəlirsiniz. Atam, xoşbəxt olsun. Çox sağ olun. Nə cavan xanımın var. Kişi əlin içində saxlamısan, ha, deyəsən? Əlin içində. Ocunda qalmış, indi düşürüb yerə. Baldızdır, hə? Bəli. Çoxdur baldızların. 4 dənə. Allah o əsgər edə ki, balıva da qismət eləsin, o birisi kiçik oğluva da qismət eləsin. Allah sizi böyüklükdən əskik eləməsin. Necə hörmətlisiniz, axıra qədər hörmətli olasınız. Həmişə də bax, belə necə gülərüsən, bax, bu gülüş həmişə üzündə olsun. Yəni, gəlin gələndə bu qaşının ortası heç vaxt çatılmasın da. Hər zaman güləsin, mehriban olasınız. Olmaz, sağ ol. Gəlin, çıxın. Sən nə fikirləşirsən? Necəsən? Sağ olasın. Adın nədir? Məryəm. Yaylığımız da birdir, ha? Necəsən, hə, baba. Yorulmusan? Yox, mən iş görmürəm. Qoymurlar işləməyə? Qocayam da, hardan işləməyə? Qoca deyilsən, çox gözəlsən. Yox, boş ver. De görüm, nəzarət edirsən mi bu gəlinlərin işinə? Qaynanalar var, nə, mən uzaqdayam. Sən anamızın anasısan. Bəli, bəli. Lap yaxşı, deyirəm ki, gəli bir ağ bir çək kimi. Baxırsan mı ki, görüm, gəlinlər neyini yiyir? Bəli, gəlirəm, yaxşıdır, Allah üzlərinə qalırsan, qəşək gəlindilər. Neçə qızım var? Mənim. 5 dənə. Neçə oğlum var? 3 dənə. 3 dənə. Qızlar birinci oldu, yoxsa oğlanlar? Oğlanlar. Oğlanlar. Hə, kişinin hirsi soyub onda. Dedim, yəqin gedib elə bir-birinin dalınca 5 dənə qız gətirmişsən, kişi hirslənib. Kişi indi zamanlaşır.
o senin neyindir? O benim xalam. Xalamın bir yeri var, indi gələcək var. Maşallah, maşallah. Haydi var. Adı kimi Səməddir, ha. Elə bir kişi də. İndi gələcək görəcəksiniz. Mən bilmədim, heç kişini gətirərdim bura. İndi görərdiniz necə belə fındırıt çala-çala qızlarla, arvadlarla necə lazımdır. Danışır, hə? Hə, ölür arvadlardan zara. Böyük kişidir, yaxına gələndə görəsiniz balaca kişidir. Bacın qızıdır. Hə, hə, hə. Yəqin kişi sənə çox yaxşı baxıb, əla baxıb. Onun da anası evdə deyinib, paxıllıq çəkir ki, kişi sənə yaxşı baxıb. Düz deyirsən. De görmüş, kişi ilə arada bərədə sözün çəp gəlirdi, nəsə? Heç vədə. Heç vaxt? Heç vaxt. Yumruğun yeməmsən? Yeməmişəm, yox. Yaxşı, vurub ört bastır edirsən, eldən ayıbdır, yoxsa doğrudan vurmuyub? Yox, yox, doğrudan vurmayıb. Döyülüb də, sevilib də. Hə, düz desin də. Döyülüb də, sevilib də. Qızın yalanı başdı. Yox, yox. Düz deyir, döyülüb də, istənib də. Onu evdən əski geləməsin, o kişini. De görüm, kişi adama cavan vaxtı yaxşı baxır, yoxsa qocalan... Qoca vaxtında. Qocalanda, kişinin də, arvadın da. Kişidən də ehtiyac olur, arvadın da, arvadın da, kişidən ehtiyac olur. Yəni bir-birəni qulaq yoldaşı olurlar. Qulaq yoldaşıdır. Azarlayıb eləyəndə də, azar səndən uzaq olsun. Bir ayağını tez gəlib suya qoyan qızın olur, yoxsa gəlinin? Qızlarım işdə olur, gəlim gəlib, ban gəlir. Ayaqlarıma bir gündə 2-3 dəfə vanna gətirir, su qoyur, çayımı gətirir, yeməyimi gətirir. Nazlıyı da xıllı başdı. Allah haqqı. Bax, Səməd dayı cavanlığında, laçın vaxtlarında səni alıb, özünə arvad eləyəndə, sən də yemək bişirəndə, Səməd dayı deyirdi ki, anam yaxşı bişirir, yoxsa Məryam yaxşı bişirir? Anası. Anası. Qıcıqlanmırdın? Xeyr, yox. Niyə qıcıqlanmıyorum? Ana başqa, ailə başqa. Bəli. Gəlinlər biraz cavan olanda beyni qan olur. Yox, yox. Mənəm deyirlər. Xeyr, mən heç vədə eləmərim. Bir daldalıya salıb, kişirib çimdikləmirdin? Yox, el çimdikləmirdin. Canımdır. Sağ ol. Çox sağ ol. Əziz tamaşaçılar, bax, bu Məryəm anamızın yarı zarifadı, yarı gerçək sözlərində, söhbətlərində bizim elə illərlə, yəni əsirdən əslə, əsildən nəslə keçirdiyimiz adətimiz, ənənəmiz və ailə qanunlarımız açılır ki, evdə kişinin sözü haqdır. Bəli, haqdır. Bəli. Onsuz o ev dolanmaz. Ömür billah. O ələ biləsən, bərəkətdir bütün. Allah onu evdə nəsliq eləməsin. Gəlin gəlir, oğlan anansı sevinir. Belə də deyirlər ki, gəlin gəlsə, qaynana qırmızı donun çıxartsın. Çıxartar olur. Dəhşəri. Gəlib gəlin geyinəcək. Geyinsin də. Sənin qaynanan da var. Qaynananın anası da var. Qaynananın qaynanası da var. Qaynı tapırsan bunların dilin? Əməlli. Onlar sənin dilini tapır, sən onların dilini tapırsan. Mən. Sən də böyük gəlinsən. Bəli. Bu xırda gəlinlər səndən çəkinirlər. Niyə? Gözün ağır bir yerlərin bilsinlər. Bilirlər. Böyük gəlinə bax. Gözün ağardan kimi bilmirik hara girsin. Bunlar qayın arvadıdırlar. Hə də bunlar da qayın arvadıdır da. İndi bax bundan gör götür. Bunun səsi gələn kimi bunun səsi kəsilir. Yox, qorxmuruq, biz mehribanıq. Bizim kimi qayın arvadlıq eləyə bilməz onlar. O günləri gördüm, qaşını belə qaldırdım, bu qaşdı. Yox, qaçmaz. O mənə dedi, sən kəs qabağam. Böyük səni qabağa seçirəm, böyük sənsən. Hə, elə dedi. Görün, başında saçın qalıb. Qalıb elə, çox da. Az cavansan, bir buranı açdı, ana. Buranı açdı, dünəndən buranı belə görürəm. Buranı aç. Belə, siz bana proqramına baxırsınız, əziz tamaşaçılar. Çox gözəl söhbətlər, atmacalar, tutmacalar və təbii ki, şənlik də bu ocaqda olacaq ki, bizə baxmaqda davam eləyin. Qız evi şirinliyini istəyir. Bəyə gözləyək, yoxsa anası verəcək? Mən buradayım, bəyə neynisiniz? Mən olan yerdəm. Xoş gəlibsiniz. Çox mübarək. Cibin həmişə dolu olsun. Sağ ol, Allah canını salamat eləsin. Hər zamanda pulların elə xeyir işlərdə xərclənsin. Amin, amin.
Aksakal toyun her bir tedarikü hazırdır. Qonaqlar da birer birer gelmektedir. Hə, cavanlar da böyle bir eləyirlər, qıraqda bucaqda oynamaq istəyirlər. Musiqiçilər nə vaxt gələcək? Saat 3-də gələcəklər. Elimizin adətidir. Çadır quranda xala, bibi, əmi dostu, qapı qonşu istəyən gətirib xalatı beləcə bağlayır. Ya çadır quranlara qalır xalatı, ya qalır ev yiyəsi ondan yastıq üzünə çəkilir, yorğan üzünə çəkilir. Adət budur. Nə qəşəng sən gətirmisən xala, zərri. Sənə verəcəm gedəndə. Hə, gəl toyuna bağlayım qolu var. Hə, bağla. Hə, gəl, sənə verdim bunu. Sonra mən bunu nə edəcəm? Aparırsan sən də saxlayarsan. Deyərsən Göytəpədən gətirmişəm bunu. Hə. Təşəkkür, çox sağ ol. Sağ ol. Sən bir şeylə həmişə xələtli zər xalalı olasın. Sənə uzun ömür, can sağlığı. Bizi istəyibsən, gəlibsən. Bütün İsveç kanalını öz adımızdan, bütün qohum ağrəbənin adından təşəkkür eləyirəm öz minnətdarım. Biz Göytəpədən gedirik qız evinə. Bizi gözləməmiş gedirlər, amma biz yoldaca haqladıq onları. İndi nə edək? Gedək. Əziz tamaşaçılar, biz gedirik qız qapısına. Sponsorumuza təşəkkür məqamıdır. Final damağımızın dadısan, sən toylar yaraşıqsan və yaxşı ki, varmışsan. İstəyirəm ki, final çayından gözəl anamıza hədiyə verim. Çünki havalar da isti olur, içsin, yorğunluq yadından çıxsın. Nəvələr varsa dəmləyərsən, qızına elçi gələndə süfrəyə qoyarsan. Çeşid bə çeşiddir, damaq dadımıza uyğundur. Beləcə, təşəkkür edirəm, çay sizin olsun. Final damağımızın dadı, toylar yaraşığı. Sponsorumuza təşəkkür məqamıdır. Sun hər evdə olsun, sun həyatımız gözəl olsun. Çeşid bə çeşid olan salfetlərdir ki, indi mən bunu hədiyə verib hər kəsi sevindirəcəm. Sundan olan süfrə salfetidir ki, mən bax qardaşıma hədiyə verim. Sundan olan antibakterial dəsmaldır ki, hər kəsin çantasında cibində olmalıdır. Yeni qablaşdırmada olan, bax bu gözəl ipək sərfliyində olan şəhərimizin marketlərində satılır ki, sun dəsmallarıdır. Sənin olsun, istəsən avtomobilinə qoy. Ailə paketi olan, bax bu salfetlər də sənin olsun. Sun, hər kəsin xətiri xoş olsun. Təşəkkürlər Sun. Azərbaycanın böyük meyvə şəbəkələrindən biri olan Madeira brendi artıq 10 ilə yaxındır ki, bol çeşid və qiymət münasibliyi ilə 72 satış nöqtəsində Azərbaycan istehlakçısına meyvə seçimində sərbəstlik verir. May ayının sonuna dək mağazalarımız müştərilərimizi Ramazan fürsəti kampaniyası ilə qarşılayacaq. Artıq bütün Madeira meyvələrini ilkin ödənişsiz 18 ay faizsiz kreditlə əldə edə biləcəklər. Nəqd alışlarda 20% endirimlərdən faydalanacaqsınız. Həmçinin müştərilər evdən çıxmadan onlayn sifarişlər də edə bilərlər. Madeira brendi müasir funksional çeşitli yataq, qonaq, yumuşaq, uşaq, dəhliz və mətbəx mebelləri ilə zövqünüzü oxşamağa çalışır. Özə hörmət qazan, mehribanlıq ola gələn, mehriban dolan, mehribanlıq olsun.
Mən deyəcəm, mənim nənəm dedi sözlərimin hamısı istədiklərim, ürəyim istədiklərim nənəm dedi. Nənəmin sözləri Allah. İki balalarımızın ikisi də xoşbəxt olsun, onlara can sağlığı, həyatda münasibət hazırlayıram. Bir-birinizin sözünə qulaq asın. Oğlan evinə gəlib qız evinə aparanlara gərək biz xalat verək də. Ona görə biz də bu xalatı sənə bağışlayırıq. Mən də harda sərfəlidirsə o yerdən oluram. Sənin üçün olsun. Sağ ol. Lampanın başına kim dolandıracaq gəlinimizi? Qayını bağlasın belin onunla. Anam, bacım, qız gəlir. Əli, ağı, düz gəlir. 7 oğul istərəm, bircə dənə qız gəlir. Anam, bacım, qız gəlir. Əli, ağı, düz gəlir. 7 oğul istərəm, bircə dənə qız gəlir. Allah mübarək eləsin. Xoşbəxt olsun. Çəkilin qabaqdan. Oğullu qızda olsun da. Atam anama da göz aydınlıq verirəm. Qoşa qarısınlar. Çox mübarək, hamısına xeyir dua verirəm. Hər iki tərəfə. Sizə də təşəkkür edirəm. İndi nə olacaq? Xalat canım, xalat. Elimizin adətidir, getdiyi yerdə. Xoşbəxt olasan, oğullu qızda olasan, suyun sərin, çörəyin bişmiş olsun. Allah təala sizi bir-birinizə mehriban eləsin. Xoşbəxt olasınız. Allah xoşbəxt eləsin. Belə parlaq olsun həyatları həmişə. Oğullu qızda olsunlar, həmişə mehriban olsunlar. Xoşbəxt olsunlar. Amin. Gəlinimizi aparırıq. Adətə görə isə tamaşaçılar adətdəndir ki, Ağbirşən tutduğu quranın altından keçər gəlinimiz, bəyimiz. Əziz tamaşaçılar, adətə görə isə oğlan evi qız evindən oğurluq eləyir. Nə oğuruyursa? Oğur eləm, nə çox oğur eləm.
soldan, onu çek, kaçır arvat. Sen doğradın. Mana bunlar çatdı, nağarım. Sen doğrayıbsan? Güney xanım, senden al çoğrayıbsın. Oğurçular dəstəsidir. Götürək. Hop. Düşmür maşından. Bağladı ona göre. Başa düşmedim. Yani? Bey istiyor yoksa gelin istiyor? Yo kardeşim halet istiyor. Ay tamaşaçılar adete göre böyle gelin maşının kapısını da kardeş tutup he, halat istiyorsa? Halat versinler de. Halat vermelidir. Kim verecek? Cemşit? Aa, bey vermelidir. Pencereni yendir, buranı yendir. Bu pencereni yendir, buranı. Arkanı yendir, buradan alalım da halatı. Bir bindi. Şirinliği istiyor. İstiyor. Emser var diye, emser var diye. Hadi bibi düşür de. Ne bir söyletmişsin bunları? Valla valla deme deme. 20 manat bibiye. Ya ya ya. Ha be şimdi. Bey 20 manat bir yerim ama bey vermiyor 20 manat. Şekil kuru da verin. Ha. Adete göre ise gelimiz bak bu boş kabı sındıracak. Yani o demektir ki bir defiye sındırsa gelin hükümlüdür. İki defiye sındırsa hükümüne eser alamet yoktur. Ve bu sudan dağılacak. O demektir ki yani. Qədəm koyacağı bu evde aydınlıqla yaşasın. Buyurun Nermi. Gelin sındırmasın. Buyur buyur buyur. Gittin. Hoşumu yoktu. Cemşit sen sındır. Gelinle ben eve girmemiş. Kapını 3 defa açıp örtmelidir. Mübarek olsun, xeyirli uğurlu olsun. Buyurun. Üst üste elinden tut, git. 1, 2, 3. Əziz tamaşaçılar, bəyimiz Cəmşid və gəlinimiz Nərmin birgə, bax bu qapını 3 dəfə açıb bağladılar. Yəni bu o deməkdir ki, bundan sonra addım qoyduqları, qədəm qoyduqları, bax bu ömür yolunu birgə addımlasınlar və bu qapını da hər zaman bir açıb, bir bağlasınlar. Bismillah, Allah Məhəmməd yələ. Allah xoşbəxt eləsin. Oğullu qızda olsunlar, xoşbəxt olsunlar, xeyirli olsun. Oğlan uşağına verməliyik. Oğlan uşaqlarına verməliyik, birinci oğullar olsun. Nurlana ver, nurlana. Yerdə şişə var. Əziz tamaşaçılar, kəsilən çörəyin parası isə oğlan uşağına verilir və bir hissəsi isə qız evinə göndəriləcək. Sevgilim sen moral kimi atanın bir borcu da odur ki oğul evləndirsin, gəlin gətirsin. Bu borcunu da verdin. İndi xeyir duanı ver. Allah xeyirlərin versin. Xoşbəxt olsunlar, oğullu qızlı olsunlar, mehriban olsunlar. Ən əsası, sən arvada necə baxırsansa o da arvada elə baxsın. Baxsın. Ha. Xoşbəxt olsun. Xoşbəxt olsun. Sağ olun, sağ olun. Qaynana.
Gel sen de bir moç elə. Ne dedi arvad? Deyir açığına. Deyir bəndi götür. Ha, ha. Ay sağ ol. Bax belə. Ha. Hoşbaxt olsunlar. İnşallah, inşallah. Qaynana da gəlsin. Gəl canım, gəl. Çox sağ ol. Baxtəvər olsunlar. Hoşbaxt olsunlar. Uşa qarın, oğullu qızda olun. Allah baxdan talihlər fər eləsin, bir fər yox. İnşallah. Oğullu qızda olsunlar. Suyları sərin, çörəkləri isti olsun. Amin. Gel görüm, ağ bir çək. Gel, gözəlim, gəl, nənə, gəl. Hə. Ay, Səməd kişinin maralı. Allah hər kizə xeyir etsin, bala. Oğullu olasın, üzü çörəkli olsun, mehriban dolanasın, xoşbaxt olasın, əvvəl, axır, bir yerdə başa burasın, müşürəs, başda dün. Deyir ki, gəlin oturmur, qaynana hədiyə boyun olmalıdır. Qaynana yox, qaynasın, qaynana verib bir dənə oğul bəsidir. Hə, mənim hədiyəm o da xo boyda oğul vermişəm. Onda qaynatan üstə gedək. Hə. Böyük gəlin, 20 manat alıb gel əl çəkmir səndən. Hamı üçün vermişəm onu, hamı üçün vermişəm. Yox, əlində 20 manat var idi. 20 manat çıxırsa. Deyir ki, balaca gəlində nəsə sənən hədiyə almayınca deyir oturmayacaq, hədiyə boyun olmalısan. Boyun alacağım, verəcəm. Nə? Nə, qoyum verəcəm. Bəsləridir. Ha. Ha. Gözəl. Cəmşid onu artırar inşallah. İnşallah. İki, üç. Yerdə qal. Yerin bərk olsa. Qaynatanın, qaynananın sözünü eşitəsən. Ananın atı onun yolunu gətirəsə. O da xalat gətirir, adətimizdə. Xoşbəxt verin. Oğlumu xalatım verin. Verilişin baş sponsoru Final Çayları. Verilişin sponsorları Sun Təmizlik Kağızları. Madeira Mebeli.